Hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Əziz qardaşlar, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu çəkirik, çəkilişimiz Namiq qardaşın həyətindədir, burada gedən son tamamlanma işlərini çəkib sizlərə göstəririk. Hər birinizdən xahişimiz odur ki, ilk öncə videomuzu bəyənib, videomuzu paylaşıb, kanalımıza abunə deyilsinizsə abunə olasınız və bizə maddi mənəvi dəstək olasınız ki, işimizi inşallah sona qədər uğurla başa çatdıraq. Allah sizlərin hər birindən razı olsun. Həqiqətən sizlərin köməyinizi yüksək dəyərləndiririk. Namiq qardaşın evi digər evlərdən fərqlənir. Digər evlərdən fərqlənməyə ondan asılıdır ki, bu evin tikintisinə hər bir izləyicimizin böyük marağı, böyük diqqəti və dəstəyi oldu. Bunun üçün bütün əziyyəti əməyi olan izləyicilərimizin hər birindən Allah razı olsun inşallah. Tural. Dalqabaq gəlirsiniz də siz. Dedim maşında çətin gəlir, deyil, dalqabaq gələrdiniz. Sən Fatimənin yanından düz gəl asfalt küçəni. Qaya ehtiramın, seni tanırsan, firmasın. Onda Fatimənin yanından, bax, düz gəl, o asfalt küçə var. Oranı qədərsə, düpbə düz gəl, keç, qabağına küçə xəndək çıxacaq da kanal. Kanaldan da düz keç, ikinci küçəyə keçirsən. İkinci küçəyində düpbə düz gəlirsən, yol qutarır və qutaranda sağa dönəsən. Sağa dönəsən, sağla düz gəlib bir də sola dönəsən. Solla da biraz gedib, bir də sağa, bir də sola, yox. Ədə sən elə bir düz gəl, o asfalt küçəni, telefonla deyim də mən sağa. Asfalt küçəni qutaran kimi kanalı adlayırsan. Kanalı adlayan da düpbədir. Heç hələ dönmədən elə düz ikinci küçəyə daxil ol. İkinci küçə ilə də düz gəl, sonra sağa dön, lazım olanda malzəngə ilə deyəcəm. Buranı ona görə dəyərləcədə tez qutarmağı istəyirik ki, heç kim gəlib tapa bilmir buranı. O qədər solaxa yerdir ki. Biz prosto səhv elədiyə, biz gərək burayla gələndən bir dənə uzun lint alardıq. Biz oradan bura Namiqin şəkilini yapışdırardıq. Dəyərli dostlar, inşallah buradan da qısaracaq. Prost yol soraxaydı, gələndə yorulur. Həqiqətən. Biz gələn sevinir, biz gedən sevinir bir sözlə. Buranı tapam. Nə deyirdim, söhbəti yalım olsun. Telefonumu da salıb yerə qırmışıq. Kameramız da dünən qırılıb. Bax, bu da Allah, kameramız. Dünənlərim orada düşdü, ekranı çatdı. Namiq söz versə, deyək pensiyamı, maaşımı alan kimi bir dənə. Namiq, kameramızı sındırmışıq, gözün aydın. Ekranı sındırmışıq. Dünən halda düşdü ki, dünən orada düşdü yerə də. Həm nə yaxşı o tipi təyəfə qarılmıyım ki? 1400 manat deyək. Bu da çənə qarılır. Bunun ekranı inanmıyım, bəlidir. Yox, bunun ekranı bu, anda Çin aparmaq lazımdır. Onda Çin aparsa üstündür. Namiqə bilet alaq, geçsin. Namiq, qadanım, sahə bir dənə bilet alaq. Get Çinə. Onun ekranı da. Ya da sənin kişinlə samaliyyətin əzəndir. Bakıda olmamış olmaz. Yoxdur, Azərbaycanda yoxdur bunun. Zapsası gəlmir Azərbaycana. Özü var mı zapsası? Özü özü elətdirsən gəlir. Gəlmir. Gələndə də 600 dolları gəlir çıxır. Ondan sonra getişinə gəldi. Həm get gəlir, kütələr. Nə isə, düzələr. Təkil sınan qəlbimiz olmasın. Təkil Namiq qardaşın, bura keç görə biz. Müdür. Təkil Namiq qardaşın qəlbi sınmasın. Təkil sınan bizim kamera olsun. Allah canını sağ eləsin, Namiq, səhər-səhərdir, bax, səhərim o süpü tezdəndən, bax, saat 7-yə 2-yə qəşdiyib. Bax, süpü tezdəndir, indi çox adam yuxudan durmuyub, duranda baxacaqlar ki, çəkilişi Namiq qardaşları onlara səhər-səhər dua eləyir. Allah razı olsun qardaşlardan, analardan, bacılardan. Allah hamısının cibini dolu eləsin, ömrün uzun eləsin, balaların gözlərinə çıraq eləsin. Allah hamısının başından
döysün. Çok sağ olsunlar, ömürleri uzun olsun. Amin ya Rabbim. Ha, değerli dostlar. Hele ki tezdi diye hesabımıza bir nefer kardeşimiz maddi vesayet gönderip $100. $100, yani 6000 rubl benim güzel kardeşim, Rəşad kardeşim, Bərdə rayonunun bu əhmətli kənd sakini. Allah cibini dolu eləsin, güzel kardeş, ömrünü uzun eləsin. Hamınızdan aktiv olmağı, hamınızdan dəstək olmağı xahiş edirəm. İnşallah traktor da gəlir. Sağ olsun Şəmkirli kardeşimiz, Allah canını sağ eləsin. Bildiğiniz kimi Şəmkirli kardeşimiz, Namiq kardeşin, deməli o Şəmkirli kardeşdir ki, dəyərli izləyəcək, o Şəmkirli kardeş ki, bundan əvvəlki yardımlarını demirəm. Sonuncu səfər 200 manat, 200 manat. Deməli, 200 manat, 200 manat. Zahidin ailəsinə, yoldaşına dərman pulu göndərən kardeşdir. Kardeşimiz Namiqin evinin, deməli, su çənini, kanalizasiya sistemini və pastavkanı. Yəni bu sistemi öz üzərinə götürübdü. Allah canını sağ eləsin, ömrünü uzun eləsin. Var olsun belə qardaşlarımız. Çox sağ ol qardaş. Allah cibini dolu eləsin, ömrünü uzun eləsin. Çox sağ ol. Allah razı olsun sənə. Təşəkkür edirəm. Günel, bir dəqiqə qalıq, gələ bilərsən, bax yadımdan sonra çıxacaq. Bax, qardaşımız, Podolskidə yaşayan qardaşımız 500 rubl yollamışdı. Bu da eləyir 13 manat. Mən 15 verirəm ki, bax bu sənin bugün bir də sabahçı işin puludur. Yəni getməsən çox sağ ol. Qal burada. Olsun. Allah razı olsun qardaş. Ustalarımızın çayını, çörəyini rahatla. Ömrün uzun olsun qardaş. Emimiz qutarandan sonra Allahın izni ilə biz buradan gedəndən sonra İkiniz də gedin, işləyin. Çünki alın belə günəz, inciməyin sənə Allah. Yox, yox. Dünən biraz istənmişdim, biraz möhkəm danışdım. Şimdi... İstər istəməz, adamın özündən nasıl olmadı. Məsələn, gəlin bura mən. Ustalar sizi tanımır, məni tanıyır, mən gətirirəm. Bax, elə adını səhmirəm, bir ustamız vardı, bax, bura ikinci səfə qayıdıb işləmədi. Bax, dedim, dedi incimə, orada mən dedi, təbim çəkmir. Sizə görə yox, bax, bu iyi qoxuya görə. Bak dedi kadınım, incime, işleyə bilmirəm, yani təbim çəkmir. Yani sözümü ona göre deyirəm ki, gələndə qaçırmayan, gələnə də çayını, suyunu, termos çayını, valla adam içə bilmir. Yox, termos çaya ağdaq su dökürəm. Dəmi də dəmdüz qoyuram. Dəmi saat altta qoysan günə, saat 11-ə qədər qadınanım. Evdə adi, bak öz evimizdə olduq, bak bizim öz evimizdə olduq. Bak mən evdə də deyirəm, deyirəm yamağa çay verməyin. Elə o 3 saat mı 4 saat bundan qabaqki dəmi verdinsə elə bir dənə adi su versən ona yaxşıdır. Dəmləyib qoymuşsan fərqi yoxdur. Bu da ustad da orada işləyir, bədən tərləyir. Düşüb ağzını atmağa bir nəsə bir şirniyyat istəyir, bir konfet şokolad istəyir. Yox, şokolad konfetdir. Elə şey bir də çayı Allah dəmləyirsən qoysan ora. Bir də onun başını qarşı sıradı. Termos çayı. Bir də çay mən başlayayım dəmlədim, mənə çayını götürsən mənə. O termos ondan ötər ki, onu aparasan örüşə, nərəklikdən də yana sölçülükdən ötər. İndi burada suda işləyir. Suda da işləyir ki, düşə bir, nə bilim. Nəysə, ona görə dünənlərin biraz da acıqlıydım, hissləmişdim. Yəni hissləməyimin də səbəbi odur ki, yəni burada nə qədər hissənsən, nə qədər səhv hərəkətlərim olsa, yenə bunun hamısı sizin xeyrinizədir. Yox, valla, o xanım səhər-səhər mazəngilədi. Dedi ki, dedim, bax belə-belə. Dedi, hələ maaşını da qaldıracam, 15 manat eləyəcəm. Elə bir düşəndə 2 gündən bir hesab olsa, 3-cə saatlığına maa kömək əl atıb. Günel, bura qutara nə qədər hələ? Mənə dedim ki, valla, ustamıza görə, yəni, ödəvə hesab edəcəm. Yəni, burada bir sənə hələ? Heç kimimdə yoxdur, tək həm özür. Yenə qutarından sonra gəlib Allah qoysa işləyəcək. Sənin biz neyin ki, burada görə sənin burada qalmağın. Yox, yox, düz valla. Biri deyib, aynı gün orta qonaq gələcək. Baxın, bir saatdan sonra qonağımız gəlir. İndi biz nətər Namiqə deyək, Namiq gətə qonağın qabanı. Çünki o istəkən yuyulmalıdır, səni qınamır. Yəni, sən çörəyini xətirinə gedirsən. Amma bir məntiq də var da, yəni bu boyutda bizə də dünya baxır. Mənim yumağımla yaxarım. Yerə bir adi bir adam baxır, bax, oturur da baxır. Deyir, nətər, bu boyutda evə 10 min manat, 20 min, 30 min, 40 min pul tökürlər. Bax, elə belə fikirləşirsən ki, qıraqdan baxanda bir adi bir adamdır, heç bir layihəyə aidiyyəti olmayan adam. Baxır, deyirəm, necə olur, bura 40 min ev tikən oğlanın 7 manatı yoxdur.
o gəlini, o xanımı saxlayıb evdə üstüyə çay verə. Biz kanalımıza adətdir. Bu həm də kanalımıza vallahi bir minusdur. Açığın deyirəm, 5000-ci məsəl məndən. Yəni minusdur. Hansı qardaşa, hansı yardım eləyənə desək ki, 7 manat göndər, bu bizə vallahi yaraşan hərəkət deyil şəxsən bizim kanalda. Ona görə deyirəm. Oldu, işinizdə olun, çayınızı da hazır saxlayın. Həm qonaq gələcək, həm də traktor gəlir, quyunuz da qazmalı. Oranı mən yığdım, arxaya yığdım, boşaltdım oranı. Hə, Namiq, sən də işini bilirsən, Allaha şükür. Şükür səhər-səhər durdum, yığışdırdım, təmiz alacaq. Ay yaşı, səhər-səhər, sən səhər-səhər bir saat tez durmağın səni yadına salla. Səhərdən durdum. Hər gün yarım kiloqram çəkiyini azaltmağına ilə. Səhərdən, bunu axşam çıxartdım ki, qapıları saldım üstündə. Aa, oğulsan, qapıları salmışsan, usta deyir sal. Özü deyir ki, saldım, öyle saldım. Oradakı kafede yığmışam bərbətə. Bax, səhər-səhər gəlirəm, Namiq, gördüyün işlərdən danışanda ləzzət alıram. Gözəl, gözəl. Görəsən ki, gözəldəşədənə görməyəndən sonra işləyirdilər deyən ona görə çox girişmirdim. Hələ dəyən şüşələr də silmişsiniz, əllə çatılır. Hələ silməmişik. Hə, ona tələsmir, onun laf axırda. Onlar hamısı... Onun usta özü axırda, əyəq altı ki, əyəqinin altında olanda silib çıxır. Onu yenə batacaqdım. Hə, onu yenə sən batır. Bir, ikinci vuranda batmalıdır. Deyən bir dəfə elini qutarsan, ondan sonra silib. Yaxşıdır, kameramızı söndür. Thank you.
Mən Sahil Tənha. Mən Elşad Zəkalı. Bu meyxanamızı Elşan Mustafayevin xeyirxalq izləyicilərinə həsr edirik. Allah əvəzin dərdəli əmir xan əmi Xan ərəbli sərvanın heç olmasın dərdi qəmi Ağza bədən nazimdə fərbizdə yardım edib Rüfətdə çox yoxsulun ailənin olub əmdəmi Şəmkirli uşaqlar da çəkir yoxsul əziyyətini Zeyfəldən Azərində dammamışıq zəhmətini İrmaşlı Zülfiqar da çox ailəyə dəstək olub Şəmkirli eytiram da çox eyliyib hörmətini Lənkaranlı Samitlə Elşən köməkli edir Fərhadinə Mirəli dar gündə gərəkli edir Yadigarlə Məhəmməd balanın adını unutmarıq O qədər yoxsul evlərə onlar köməkli edir Masallı Ruslanın da çox dostlar qardaşımız Geyəçöl kəndini də unutmaz ki yaddaşımız Narunski şəhərindən çox köməkli eləyirlər Dar gündə kömək etdi çox həmvətən yoldaşımız Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik Dar gündə dayaqsız çox insana fəxr eləyirik Çox insan, çox ailəyə yardım edib Məşədi qardaş da hər zaman düz addım edib İlkində yardım edir, rahib də dəstək olur Salman da öz köməyin əsir gəmir əncam edir Göy gölün balcılı kəndi var, unutmarıq sizi Axışlı kəndi də çox yardım edir, deyim düzü Razəddinin dostları o qədər köməkli eləyib Sizinlə fəxr edirik, yürəklərdə qoydu zizi Şəmkirli polis ilə yardım edən dostlarıdır Yalçın haqq insanıdır, özü də haqq səbəbkarıdır Kasıb qardaş o qədər əl tutubdu ailələrə Əl tutma qalıb əlidən, əli də haqq tərəfdarıdır İmişlidən əmi var, tərəkəmədən ad eləyir Fizulili əmi Moskvadan ürək şad eləyir Beyləqandan əmi var, pensiyadan yardım edir O qədər ailələrə əmilərim dad eləyir Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik Dar gündə dayaqsız çox insana fəxr eləyirik Cəllabatdan o qədər yardım edir bizlər üçün Daşqında yardım edir, dəstək olur sizlər üçün Rauf da bax o qədər yardım sevən insandır Siz də yardım etmişsiniz yolda qalan gözlər üçün Bizə də yardım edir Mingəçevir tək şəhərin Gədəbəyli Nazimin itirməriy bizdə yərin Sabit balan atası kömək eləyir, dəstək olur Ramiz kimi qardaşın eşidib yardım xəbərin O qədər yardım edirlər bizə Gürcüstandan Səməd Şahverdiyev başda olmaqla hər andan Natiqin evinə olar, çox köməkli eylədilər Versin Allah əvəzin istəyirin yaradandan Gürcüstanın Muğanlı kəndi də çox kömək olur Qardaban rayonu da çox ailəyə kömək olur Bizə siz yardım eylədiniz, dar gündə unutmadınız Ağtəhlə kəndi də çox bölgələrə örnək olur Siz yardım etdiniz, Azərbaycana fəxr eləyirik Dar gündə dayaqsız çox insana fəxr eləyirik Vətənimiz yardım edir qürbətdən Ramiz də Moskvadan, özə ayrı dövlətdən Bugün Elbala üçün çox eyləyir yardımını
çəkirik biz adını çox fəxirlə hörmətdən. Sonda bir qardaş var qalmasın intizarda o. Qapsını Allah açar qalmayacaqdı darda o. Tabilin çox böyükdü hörməti uzatsanı. O qədər yardım edir olsa da dört divarda o. Bakıdan Nərciz müəllimin köməyinə diqqət olub. O qədər yardım olub, dəstə edib, xidmət olub. Valeh bəylə Kəmalə xanım həyat yoldaşıdır. Elə çox yardım edib, çox ailəyə ibrət olub. Bir salam göndərəyin ki, Sumqayıt şəhərinə. İlqar müəllim dəstəydi yoxsulların dərslərinə. O qədər yardım eləyib yoxsul ailələrə. Təşəkkür eləyək Laçının şahad rəhbərinə. Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik. Dar gündə dayaqsız çox insana fəxr eləyirik. Kürdəmirli şahlar da kasıbların yanındadır. Rasim də yardım edir, əl tutmaq qanındadır. Sizinlə qurur duyub, adınızla fəxr edirik. Elçin də kasıblara yardım edir, canındadır. Qoblu Samir sənə şəfa versin, qoy yaradan. Olanda iki manat da yardım edirsən hər an. İnşallah tez sağalıb, tez duracaqsan ayağa. Yenə də dəstək olub, yardım edərsən hər zaman. Qədrini biz bilirik, ucarlı qardaş duralım. Valeh də dərk eləyir, yoxsulların hər bir alım. Cehun Arxaqəniski şəhərindən yardım edir. Neçə ailə yardım görüb, baş açıq ayağı yalım. Əlizadə əminin hamı oxuyur rəhmətimi. Yoxsula dəstək olur biz bil. Gireceğim şey rengi getir, kör gitmiyor olmaz. Hay baba. Bu dəmi de bu rahat dəmi olsun, tərəsme. Tam bu iyi gəlir. Ne tüstürüyor lan sen? Ne yaptın? Paltan var, onu tüstürüyor. Kimi de bilmiyorum. Bir de boş məhlə var ya. Satırlar, ne yapsın? Usta geç Said. Buranın 40-40 saniye, ne yapıyorsun? Şura, borcumu teyrem dedim. Onu 45 maaş kal olsun biriydi. 90. 40'a deyirler 35 maaşta da onu yendim şey. Ay maşallah. Kapağını. Çünkü onun için almak güzel gol yedi, onu biraz şey bildi. Ha, 90 üstte gel, 30. 120. 90, 100, 25 maat, material edilir. 90, 35 de ol. Ha, 40 ayda 35'e geldi, 125. Ha. 100, 125 maat edilir. 20 maat o, 145 maat. Haradası edilir, 205 maat. Sen de zaten. Onu valla 60-70 maat edirik. 205 eli 5 de oradan keser 200 maat verir. 200 materyallı getmeyle getmeyle. Allah balanı sağlasın. Allah iyi bilirsin. Dövdüm verirsen de şoför edin. Hiç bir problem yok. Yani vereceğim. Ben yandırmışım ortaya sen. Namık neyse yandı. Kendini yiyor. Buranı istiyorsan pütöy satırlar ha? Ha, oranı pütöy satırlar. Teymur da yaman çok alıptı bak bu sizin trafiğe. Şehir doludur. İnanırsan alırlar, boş tercih edirlər. Alırlar. Orada bir su motoru var. Vırdırıftı yere. Motoru koy, kodda sür. İş çoktu, azdır.
İş şükür Allah'a biraz tamamlılık genişleyirik. Deyilsiz kimi kardeşler zengeler, 5 numara Allah bereket versin Allah. Ama geldiler o başı çıkmayanları aldılar, 70 bin, 80 bin, 100 bin verdiler. Bu sefer zehvırla çek, tura bunu ağayrak. Dedim ben alanda makinesi var mı sana? Git gör ne ağarsın. İşte de bilmiyor. İşte de bilmiyor, kalamızı kapsın ağzından. Ha deyelim bunu işte de bilen adam alır, her an İnce teknikler de bu. He, her an öz sənəti var. Nekkaf diken, bilir ki bu putkanacı vekkamı dikeceğim. Ben bilirim ki traktoristim, dedem babam traktoristi alıp işte edeceğim. Gidir kardeş, her kim traktor alır. Reis traktor alır, reisine bak. O Rafael'in frikolu var, soğanla bağlı. Ha ha. Deyir, deputat da ki, reis de ki, prokurul da ki. Valla. Konkas reisinde deyir. Ümumiyyətlə bizim millətdə belə bir xüsusiyyət var. Biri bir şeydən ki, yaxşı pul kazanır. O deyir onun açısı. Hamı deyir ki, ha. Elə bir fikirləşmir ki, bununla mənim başım çıxır. Bu o cəhətdən adam çoruqlanır. İşdir, gedir. Ben de bilirim ki, bu işi belə görürler. Yolundan eriyorum. Gedir bir traktor alıp verir bir hamur eline. Yer əkən eline, deyir ola. Məhvili koyur. Gəl oranı qazma qabazını vurur, camat da halını çurdur. Ne bileyim, eğri koyur, çöldə qalır, yerdə qalır. Yadına gəlir, İsrail'in bir kombayna verdi, 50 bin manat almışdı. Hə, klas. Bir dənə şoförün, bir dənə sürücünün səhlənkarlığından susuz sürdü. 50 minlik kombayn heç ələ gəlmədi. Susuz sürüb, motor yandı. Mənim qardaşım Bakıdan, özdə maşını aldığım adam, biri var elə bir yad adam ola. 2 il yarım sürdüyü maşını, Opel maşını, qardaşımdan aldım. Bakıya toya getmişdik. Gedəndə elə bir bunu dedim, bir sənlə gedib gələk də. Sən sür, getməyə gəlməyə. Mən radarlardan yerini bilmirəm, hər gedəndə 100 manat, 200 manat radara düşür. Gələndə Bakıdan, toydan çıxanda axşam idi. Bu avtovağzalı təzə keçmişdi. Avtovağzalıdan sonra nə gəlir orada? Yasamalı. Yasamalı keçmişdi. Maşından qırmızı ışıq yandı. Mən də o maşını ildən artıq da sürürəm. Bilirəm ki, bu maşında birinci dəfə də bu ışıq yanır. Mən də arxada oturmuşam, daim qapıda durur. Elxan dedi ki, bu nəyin ışığıdır belə? Baxdım, dedim, saxla görək nəyin ışığıdır bu. Dedi, bekara şey. Dedim, bekara şey olsa yanmaz da. Birdən ki, o ışıq yanmır. Dedi, kəmərin ışığıdır. Niyə ki, onun kəmər ışığı yanmır? Dedim, bu maşında heç bak kəmərin ışığı yanmır. Saxla bir qırağa, nəysə, bekara şey. Maşını nə qədər eləm, saxlamır. 60 kilometrə yaxın yol sürdü, 50 minlə. Düz gəldiyi bu Qaradağ yoxdur. Qaradağ. Gecə gecədir, biz də küləkli havadır. Qaradağa çatanda gördüyə, ayaq altımız maşının içinə iştirik vurur. Antifrizasiya tökülür. Maşın nətər kömür kimi yandısa, kömür də elə bir... Deməli, həmən günü də mən elə bir toya getdim, qardaşıma verdim ki, bunun remenini dəyişdir. Onların da bir pis xəsiyyəti odur ki, remen qırıldı, klapanca da əyir. Onu da gərək baxasan. Bu usta, xam usta, bu remeni dəyişəndə nə inəsə vurar, pompa deşirlər. Su axıdar bilmərik. İndi usta bir yandan bizə bir ziyan vurub. Qardaşım da səhlənkarlıqdan. Deyirəm, indi düşmüşü, maşın alışıb yanır da, maşından yalı çıxır. Allah haqqı motor, qıp-qırmızı, kapıda açırı, qıp-qırmızı yalı çıxır. Demə o datçıqa baxmış ya, bu yüzünü deyirəm, deyib ki. Deyirəm, Elxan, niyə bir saxlı, deyirəm, orada saxlasam cərimə düşərdi. Dedim, indi belə yaxşıdır da. Qoy yazardı, 60 manat cərimə yazardı. Avariyonu yandırardım, bir polis də görərdik ki. Gecə o maşını təzdəndən bir də damat, adam da gətdi, dedilə motor külə dönüb. Allaha and olsun, maşını elə evakatora qoyub təzdən qaytardı Bakıya. Qardaşıma dedim də, sən qayıt maşını dalınca, qal Bakıda 2-3 günə. 3 gün ərzində 2300 manat, 2300 manat. Bax, bir dənə səhlənkarlığa 2300 manat motoruna xərcək. Törkün qalıb traktorda, burdan usta maşını zəhvura. İndi adı hər əviz bacardığı sənətin dalında keçsə,
Her şey yaxşı olar. İndi ustalar, təzə çıxan ustalar var, deyir mən evi hörürəm də. Üstün də vururam, sıvağını da vururam, malyarını da vururam. Mümkün deyil. Mümkün deyil, axı, hər ənim bir... Allah o, eləyə bilər, Elşən. Bir sənə dəyər, eyni firma kimi. Ala başına, külü başına. Hər kəs sən... Eləyər, eləyər, amma eləyər, sən dediyin kimi. O, hər kəs sən öz işi var, axı. Gördün, zadı evi əsas usta gedir, öyrəndə. Sən soruşdun, kirişə vurursanız, dedi ki, həm vururuz, amma biz deyik ki, Hamı, mən də o zamaskanı vura bilərəm, mən də o sıvağı vura bilərəm, amma mənim işimdir, mənim işimdir. Ev bir şey elədi ki, eyni maşın kimi. Allah'ın da. Yığa biləsən evin, əl yığın bir yerə yığmağın. Bizim kətdə bir qonşumuz var, o maşını sürür. Maşını nətər sürürsə o. Yolda eləmirsən maşın deyir. Hərə öz işinlə məşğul olsa, heç kim aç qalmaz, heç kim. Qustav, yolda işləmədin də sən, yol idarəsində. Yox. Çay deyəm yaz. Yox, bəs də mal, sağ ol. Sən babaş. Üç dəyərimsə elə. Üçlər dəyərim buydu, onlar hamısını aparırlar Ağdam Füzuli yolda. Belə mi? Hə, orada iş gedir. Qışda azadda gələrlər bura. Nədir görəm buranı söyləmirlər? Buranı nəşə dayandırlar, yolun müxtəlif ücətdir. Mən bir firmada işləyirdim. Bir dənə 2000 manatlı dana cöngədə. Cöngə xəstələnmişdir. Bu fermanda mallarına baxan bir həkim var, adını çəkməyəcəm. Baytar həkim. Nədən arxa üstə gir ora? Bərba, arxa üstə girərsə. Namir, sabah zahir üstə gələcək, o yanın dağı. Bir deyə qoç sən dağı. Dana elə dana düşür, da elə bir qəlifdən çıxmaz. Dana axşam otun yemin verdi, getdi səhər gəldi ki, dana ot yemin verdi. Allah rəhmət eləsin, rəhmətli Yusuf dayı vardı, avtobus. Hə. Mən onun fermasını, rız, bax maşını dəyər, rız. Peşman edir. Hə. Nəysə, bu... Kəndin həkimin gətdiyi, kəndin həkimi buna bir... 2 gün dava dərman yazdı. Bir 100 manatlıq buna dava dərman, iynəzad. Danıya xeyir olmadı. Təzdəndən birdən də həkim gətdi. İndi adlarını çəkmirəm də, nə? Tanıyırsan, hər ikisini tanıyırsan. O birə, ikinci həkim gəldi, dananda çöldə qoymuşu əri ağacının altına. İkinci... İkinci həkim gəldi, gəldi bax danıya baxdı, danıya... Qapıya düşdü, danıya təpiklə vurdu, dedi bunu ölübdü, mənə nə çağırmışsınız bunu? Nəysə, bu ikinci həkim də getdi, rəhmətli Yusuf dayı da hazırlaşır ki, dananı kəsək, leşə verir. Dedi, qoy o si həkim var, o kanal altında qalır, adı nədir onun? Dedi, qoy ona bir zəng eləyim, görüm. Ona zəng elədi, dedi Yusuf, mən ora gələ bilmirəm, mən dediklərimi, sistemi, dediyim iğnəni dəqiq qatıb vura biləsən danıya. Yusuf dayı dedi ki, vuraram. Telefonla dananı görməyə, 3-4 gündə dana yerdə ağzına köpük gəlir. Telefonla, çərəz telefonla dedi, iğnələri buna qarışdı, bunu buna qarışdı. And olsun Allaha dana dirildi, dananı neçə gün, aydan sonra çatdı. Bu, o həkimlər gör, neçə nəvər bədbaq edir? İkinci həkim gəldi, təpiyi vurdu, dedi, bu ölübdür, bunu nəyə çağırırsan?
ki? Ha? Tok edemez ki. Allah şamşidi kardeş. Balalarını gözüne sıralım. Amin inşallah, amin. Allah ölenlerin yerine rahmet eylesin. Amin. Allah kazancını bol eylesin. Bəli, böyük bir şeydir bu da. Əlbəttə. Bəli. Ən vacibi. Bunu torpağın alır, yetkisən belə yatacaq. Su verərsən, su. Qoy yatsın. Yox, hələ heç çox şey eləmə. Hələ bunun böyrünün taliyosu da yaracaq. Yerinə yara-yara gətirəcək. Hələ çox su da ehtiyacdır. Elə yağış da yağdırsa necə? Hələ bunu yarılacaq, bunu təyəcəsin. Hədə ora çıxın hakimə qazlarına, yığın dalından durun. Kanalizasyon yerin altına gelsin. Gelsin. Ora. Onu sen alayım, babası da özüm de seyir. Ha, ben özüm de seyir, onun problemi yok. Onu bana böyle çık. Turbaları alınsın, turbaları. Oradan geçsin. Oradan gel, bana biraz. Baba, bu evin dibine sen gaza gaza gel. Ha, bu evin dibine, gaza gaza gel. Düz babama bırak. Ha, şimdi kazmak lazım değil mi? Ha, şimdi kazmak. Gaz, bak düz orada, bak oradan, baba bırak. Ha, sağ ol. Turbalar atlar içine su bastırlar. Kalar betonun altında. O oradan bırakacak, bu da buradan bırakacak, boşalacak. Orada tranik koyular, tranikten hamısı geliyor. Aslında kutular kanalizası, hamamın kanalizası. Yok, yok, kutlara isterseme çöreğim öyle. Kırıntı kızartıp gelir kanalizasyon. Burada ki bunlar işte. Ha, onu da işte. Ya konuşuya ziyanlı olmadı. Sana yiyelim. Ya balaca bir tane bak, bir tane bir şey lazım. Şimdi şunu karıştırın. Değerli dostlar, az böyük ailemiz bugünə olan birinci videomuzun çəkilişini yekunlaşdırırıq. Hər birinizdən xahiş edirəm, Şəmkədi qardaşımıza dua edəyin. Allah qardaşın canın sağ eləsin, ömrün uzun eləsin qardaş. Üstümüzdən böyük bir yük götürdü. Həqiqətən böyük bir yükdür, heç nəzərimizdə olmayan bir yükdür. Var ol qardaş, Allah sənin ölənlərinə rəhmət eləsin. Allah sənin kimi oğlanları elə obya çox görməsin. İnşallah ki, dəyər dostlar, Şəmkəli qardaşımızın yəni vəsaiti ilə bir tonluq çən alacaq və çənimizə pastavka yığılacaq. Qardaş, bildiyiniz kimi 10.000 rubl yollamışdı. Yəni onun 200 manatı xərclədik, 60 manat qalıb balansımızda. İnşallah 10.000 də yollayacaq. O pullarla da yani 260-320 manat. 320 manatla da onun 160 manatını çənə verəcəyik. Yerdə qalan deməli vəsaitlə də pastavka və taliyusluya zəhmət haqqı. İndi olar ki, qardaşın göndərdiyi puldan artıq qala bilər. Çünki çənimizi alacaq. 160 manatadır çən. İndi dəmir, dümür pastavka yığılmaq üçün onu bilmirəm nə qədər pul gedirik. Bir sözlə də, yəni Allah qardaşın canına sağ eləsin. Ola ki, göndərdiyi puldan əlavə pul qalar, onu da başqa işimizə istifadə eləyərik. Hər birinizdən maddi dəstək olmağınızı xahiş edirəm. Əlinizdən nə gəlir, dəyərli izləyicilər. Xahiş edirəm, əsirgəməyin. Kimin duası, kimin manatı, kimin bir rəyi hər birinizdən
videolarımızı beğenmeyinizi xahiş edirəm. İnşallah sabahki çəkilişlər, sabahki nə idi? İkinci çəkilişimizdə görüşənə qədər.